Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Sosial şəbəkənin erməni segmentində Xankəndi ilə bağlı informasiya sürətlə yayılır. Manset Azmusavat.com-a istinadən xəbər verir ki, separatçıların adından yayılan məlumatda Xankəndi şəhərinin əhalisinə xəbərdarlıq edilir. Bildirilir ki, buradakı ermənilər aprelin 30-una qədər təxliyə olunacaqlar. Sözü gedən informasiya sosial şəbəkənin erməni segmentində şok effekti yaradıb və böyük təşvişə səbəb olub. Keçən gün səhər saatlarında Rusiya Ukraynadakı 5 dəmir yolu stansiyasına hava zərbələri endirib. Kanal AS xəbər verir ki, bu barədə Ukraynanın Milli Dəmir Yol Şirkəti Ukrzaliznitsiya açıqlama yayıb. Məlumata görə, bombalanan dəmir yol xəttləri ölkənin mərkəzi və qərb bölgələrində yerləşir. Hücum zamanı ölən və yaralıların olduğu bildirilir. Hücumlara görə qatarların hərəkətində çətinliklər yaşanıb. Türkiyənin Müdafiə Naziri Hulusi Akar İraqın Zab bölgəsindən 10 km məsafədə yerləşən Türkiyə ordusunun komanda mərkəzinə gedib. Kanal AS xəbər verir ki, Hulusi Akarı Baş Qərərgah rəisi Yaşar Gülər, quru qüvvələri komandanı Musa Afsever müşahidə edib. Akar burada keçirdiyi toplantı zamanı bildirib ki, PKK terror qruplaşması çökmək üzrədir. Akarın sözlərinə görə, Türkiyə ordusu terrorçulara qarşı mübarizəni əzmlə davam etdirərək Türk millətini bu terror bəlasından xilas edəcək. Qeyd edək ki, ötən həftə Türkiyə ordusu İraqın şimalında yeni hərbi əməliyyatlara başlayıb. 56 terrorçu məhv edilib. Ordu şəhidlər verib. Fransızlar Ermənistanı tamamilə NATO-ya doğru çəkmək istəyirlər. Amerika da bunu istəyir, amma başa düşür ki, Parisin bu işdə şansı daha çoxdur. Axı Fransada nəhəng erməni lobbisi var. Ona görə də ABŞ Ermənistanın Tintən çıxıb qərbə meyil göstərmək planını tərəfdaşı Fransaya həvalə edib. Axar AS xəbər verir ki, bu fikirləri Rusiya Beynəlxalq Əlaqələr Şurasının eksperti Aleksey Fininko bölüşüb. O bildirib ki, indi Ukrayna ilə bağlı münaqişənin xarakterini nəzərə alsaq, qərb üçün bu proses xüsusilə əlverişlidir. Əslində, o zaman Rusiyaya qarşı ikinci cəbhə açılacaq ya da ən azı Rusiya üçün Qafqazda çox ciddi problem yaranacaq. Moskva da əsas diqqətini ora yönətməli olacaq. Aydındır ki, Ukraynada xüsusi əməliyyat başa çatdıqdan sonra Rusiya Qarabağ istiqamətində fəallaşacaq. Məhz bu səbəbdən ABŞ və Fransa tələsir Moskvanı Qafqazdan ciddi şəkildə yayındırmağa çalışır. Qərb indi Rusiyanın Ukraynada bataqlığa düşməsini gözləyir. Əməliyyat 2 aydır davam edir və əgər bu proses daha 6 ay uzansa, o zaman Rusiya üçün sadəcə olaraq Qafqazda olanlar prioritet sayılmayacaq. Qərb Rusiyanın üzülüb məhv olacağına stavkə edib. Qərbin bu planında əsas oyuncaq isə İrəvan sayılır, rusiyalı ekspert bildirib. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Ermənistan Respublikasının Xarici İşlər Naziri Ararat Mirzoyan arasında telefon danışığı baş tutub. Bu barədə Axar AS-a Xarici İşlər Nazirliyindən məlumat verilib. Nazirlər iki dövlətin liderləri səviyyəsində əldə olunmuş razılaşmaların davamı olaraq fikir mübadiləsi aparıblar. Tərəflər birgə sərhəd komissiyasının iştirakçılarının parametrləri barədə razılığa gəliblər. Birgə sərhəd komissiyasının habelə sülh müqaviləsinin işlənib hazırlanması ilə bağlı işçi qrupunun görüşlərinin yaxın zamanlarda təşkil olunmasına dair razılıq əldə olunub. Tərəflər həmçinin humanitar sahədə addımların davam etdirilməsi ilə bağlı fikir mübadiləsi aparıblar. Vladimir Putin Ukraynanın Moskva krisisini batırmasına görə qəzəblənib. O, müharibəni sona çatdırmaq üçün diplomatik yollara marağını itirib. Putin mümkün qədər daha çox Ukrayna ərazisini ələ keçirmək əzmindədir. Axar AS xəbər verir ki, bu barədə Financial Times yazır. Razılaşmaya ümid var idi. Ancaq kreyserin batmasından sonra hər şey dəyişdi. Putin nəyəsə imza atmağın əleyhinə oldu. Moskva kreyserindən sonra o qalib kimi görünməzdi, çünki bu alçaldıcı idi, bildirilib. Qeyd edək ki, aprelin 13-də Qara dənizdə Rusiyanın Moskva kreyseri Ukraynanın Neptun qanadlı raketləri ilə vurulub.
Azərbaycanla Ermənistan arasında sərhədlərin müəyyən edilməsi və sülh sazişinin hazırlanması ilə bağlı danışıqlar aparılır. Artıq bu məqsədlə birgə komissiyanın yaradıldığı və onların üzvlərinin müəyyən edildiyi də məlumdur. Lakin nə sülh sazişində, nə də digər mövzularda Qarabağın status məsələsi müzakirə predmeti deyil. Alpaz xəbər verir ki, rəsmi Bakı açıq şəkildə bəyan edib ki, Qarabağ adlı problem yoxdur və bu bölgəyə hər hansı statusun verilməsindən söhbət gedə bilməz. Lakin erməni tərəfi hər addımda bu məsələnin üzərinə gələrək prosesi yeni bir müstəviyə keçirməyə çalışır. Hərçənd Ermənistanın baş naziri Nikol Paşinyan hökumətinin son iclasında da etiraf edib ki, beynəlxalq təşkilatlar da onlardan Qarabağın status məsələsində tələblərini azaltmasını istəyiblər. Bugün Xankəndidə mənzillənmiş separatçıların rəhbəri Arayik Harutyunyan da başının dəstəsi ilə keçirdiyi iclasda ümidsizliyini dilə gətirib. O, açıq tekstdə deməsə də bildirib ki, hal-hazırda Qarabağın status məsələsi müzakirə olunmur. İndiki mərhələdə Qarabağın statusu ilə bağlı heç bir sənəd müzakirə olunmur. Hərçənd Arayik yaxşı bilir ki, yaxın gələcəkdə də belə bir sənəd olmayacaq və müzakirəsi də aparılmayacaq. Amma bunu başına yığdığı digər separatçılara açıq şəkildə deyə bilmir ki, linç edilməsin. Zamanı çatanda o da başının quldu dəstəsi də Qarabağdan rədd olacaqlar. Paşinyan hakimiyyəti Ermənistanın ABŞ və Qərbin siyasi dəstəyini itirməsini və buna paralel olaraq Azərbaycanın hərbi potensialı qarşısında tək başına qalmasını istəmir. Bu səbəbdən də böyük ehtimalla rəsmi İrəvan tədricən Rusiyanın maraqlarının girovuna çevrilmək təhlükəsindən yayınmağa üstünlük verə bilər, Rusiyanın cəhdləri boşa çıxmağa başlayıb. Kreml Ermənistanı nəzarətdə saxlamaqda artıq çətinlik çəkir. Paşinyan hakimiyyəti sürüşkən siyasət kursuna sadiq qalmaqda davam edir. Və belə vəziyyətdə Kremlin rəsmi İrəvanı öz təsir dairəsində saxlaması o qədər də asan məsələ deyil. Maraqlıdır ki, Ermənistan baş naziri Nikol Paşinyanın Moskvaya səfərinin Cənubi Qafqazda cərəyan edən geopolitik proseslərə həlledici səviyyədə təsir göstərə biləcəyi ehtimal olunurdu. Əsas iddialar ondan ibarət idi ki, erməni baş nazir Kremldə Rusiya prezidenti Vladimir Putinin təzyiqləri qarşısında davam gətirə bilməyəcək. Və nəticədə rəsmi İrəvan-Brüssel anlaşmalarından uzaqlaşmaq məcburiyyətində qalacaq. Əslində, bu ehtimallar ilk mərhələdə özünü böyük ölçüdə doğruldu. Belə ki, Kremldə erməni baş naziri həqiqətən də təzyiq göstərildi. Hətta Prezident Putinin Dağlıq Qarabağda çoxlu problemlər var. Biz həmin problemləri və Dağlıq Qarabağın təhlükəsizlik məsələlərini baş nazir Nikol Paşinyanla müzakirə edəcəyik deməklə, Kremlin mümkün təzyiqlərinin məzmununu təxmin etməyə imkan verirdi. Sonradan erməni baş nazirin yaxın ətrafından sızan məlumatlardan aydın oldu ki, Kreml rəsmi İrəvandan Brüssel anlaşmalarından imtina edilməsini, Azərbaycanla sülh danışıqlarında üçtərəfli formatın içərisində qalınmasını, ABŞ və Qərbin vasitəçiliyinə qarşı çıxılmasını tələb edibmiş. Təbii ki, Rusiyanın forpostu olan Ermənistanın baş naziri Paşinyan da Kremlin tələbləri ilə razılaşıb. Moskvadan qayıtdıqdan sonra verdiyi ilk açıqlamalarında baş nazir Paşinyan hətta Kremlin təlimatlarına sadiqliyini də nümayiş etdirməyə çalışdı. O, Dağlıq Qarabağı Azərbaycana təhvil verməyə hazırlaşmadığını, rəsmi Bakı ilə sülh sazişinin mətnin ictimai müzakirələrə çıxaracağını vurğuladı. Və bu, əslində, Azərbaycan və Ermənistan arasında sülh sazişinin hazırlanması prosesinin əvvəlcə uzadılması, sonrası ümumiyyətlə pozulması təhlükəsindən xəbər verirdi. Ancaq son vaxtlar rəsmi İrəvanın mövqeyində yenidən fərqli meyillər müşahidə edilməyə başlayıb. Belə ki, Paşinyan hakimiyyəti Kremlin tələblərinə sona qədər sadiq qalmağa həvəsli olmadığını biruzə verir. Böyük ehtimalla rəsmi İrəvan yalnız özünün sürüşkən siyasət kursuna sadiqdir. Ermənistanın xilas edilməsi prosesini həm geopolitik, həm də Ukrayna savaşı ilə bağlı yaranmış vəziyyət üzərindən yürütməyə çalışır. Məsələ ondadır ki, Ermənistan kivləri öz mənbələrinə istinadən Paşinyan hakimiyyətinin Ukrayna savaşının mümkün nəticələri ilə bağlı ciddi tərəddüdlərinin olduğunu iddia edirlər. Həmin iddialara görə, rəsmi İrəvan Rusiyanın Ukrayna savaşında qalib gələ biləcəyinə artıq ciddi şəkildə şübhə edir. Ona görə də Azərbaycanla sülh sazişinin hazırlanması prosesini Rusiyanın regional maraqlarına qurban verməkdən çəkinir. Çünki bu halda Ukrayna savaşında məğlub olub, zəifləmiş Rusiyanın Cənubi Qafqazdan çəkilmək məcburiyyətində qala biləcəyi qətiyyən istisna deyil. Belə olacağı təqdirdə Brüssel anlaşmalarından imtina etmiş Ermənistan özündən müqayisə edilmə səviyyədə güclü Azərbaycanla və rəsmi Bakının NATO üzvü olan müttəfiqi Türkiyə ilə tək başına qala bilər. Bu isə Ermənistanın gələcək taleyi üçün böyük təhlükə deməkdir.
Onu da qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyev Brüssel görüşündə Paşinyan hakimiyyətinin rəsmi Bakı tərəfindən irəli sürülən 5 prinsipi qəbul etdiyini vurğulayıb. Azərbaycan lideri bildirib ki, sülh sazişi məhz həmin 5 prinsip əsasında hazırlanacaq. Bu, Ermənistan üçün demək olar ki, son şansdır. Göründüyü kimi, rəsmi İrəvan üçün geopolitik şərtlərin tələbləri daha da qəlizləşməyə başlayıb. Hər halda rəsmi Bakı ən qısa zamanda sülh sazişi imzalanmasa, Azərbaycanın da Ermənistanın ərazi bütövlüyünü tanımayacağını və bu mövqeyini açıq şəkildə elan edəcəyini artıq bəyan edib. Sərhədlərin delimitasiya və demarkasiya olunmadığı bir şəraitdə özünü müdafiə etmək üçün hərbi potensialı olmayan Ermənistan üçün bunun nə demək olduğunu yəqin ki, Paşinyan hakimiyyəti yaxşı anlayır. Maraqlıdır ki, rəsmi Bakının sərt xəbərdarlığı artıq öz təsirini göstərməyə başlayıb. Belə ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin telefon danışığında Brüssel anlaşmalarının icrası ilə bağlı məsələlər müzakirə edilib. Sülh sazişinin hazırlanması, eləcə də sərhədlərin delimitasiya və demarkasiyası üzrə ikitərəfli komissiyaların formalaşdırılması istiqamətində fəaliyyətin davam etdirilməsinin vacibliyi vurğulanıb. Belə anlaşılır ki, rəsmi İrəvan Rusiyadan nə qədər qorxsa da, ABŞ və Qərbində tövsiyə etdiyi kimi Azərbaycanla ikitərəfli təmaslara geri dönmək məcburiyyətində qalıb. Halbuki Kreml erməni başnazirdən Brüssel anlaşmalarına uyğun olan ikitərəfli təmaslardan imtina olunmasını, əvəzindəsə Rusiyanın vasitəçiliyi ilə üçtərəfli müzakirələrə qayıdılmasını tələb etmişdi. Bu baxımdan başnazir Paşinyanın tədricən Kremldə verdiyi vədlərdən yayınmağa çalışacağını düşünmək olar. Üstəlik, Kremlin sehirli çubuğu ilə hərəkətə gətirilmiş revanşist erməni müxalifətinin çevriliş şüarları ilə Paşinyan hakimiyyətinə qarşı etiraz aksiyalarının da uğursuz olması rəsmi İrəvana Brüssel anlaşmalarına qayıdış cəsarəti verməyə başlayıb. Böyük ehtimalla indi Paşinyan hakimiyyəti Rusiyadan daha çox Brüssel anlaşmalarından imtina edəcəyi təqdirdə ABŞ və Qərbin dəstəyini itirə biləcəyindən çəkinir. Və bu, Paşinyan hakimiyyəti üçün Ermənistan cəmiyyətində dayaqları zəif olan Rusiya ünümlü revanşist müxalifətin çevriliş təhdidlərindən daha təhlükəli ola bilər. Belə anlaşılır ki, Paşinyan hakimiyyəti üçün indi ABŞ və Qərbin səhnə arxası xəbərdarlıqları və Azərbaycanın Brüssel anlaşmalarının icrasına yönəlik təzyiqləri daha keçərlidir. Rəsmi İrəvan ABŞ və Qərbin siyasi dəstəyini itirmək və buna paralel olaraq Azərbaycanın hərbi potensialı ilə təkbaşına qalmaq istəmir. Bu baxımdan hazırda rəsmi Bakının təzyiqlərinin Paşinyan hakimiyyətinə təsiri Kremlin təhdidlərindən daha çoxdur. Və böyük ehtimalla rəsmi İrəvan tədricən Rusiyanın maraqlarının girovuna çevrilmək təhlükəsindən yayınmağa üstünlük verə bilər.